Əgər hər gün kabab yesəniz, xərçəng olma riskinizi artırırsınız. Bilirəm, deyəcəksiniz ki, bizim bir dənə yeməyimiz var, imkan ver, ona dəymə, barı, ona toxunma. Mən sizə müəyyən qədər haqq verirəm, çünki kabab mənim də çox sevdiyim yeməkdir. Amma gəlin bugün məsələyə biraz elmi pəncərədən baxaq. Belə ki, kabab, yəni ümumiyyətlə ət məhsulları bişərkən, közdə, odda bişərkən iki növ maddə xaric olur. Bunlardan birincisi PAH maddəsidir. Yəni açılışı polisiklik aromatik hidrokarbonlardır. Bu maddələr ət bişərkən onun yağının aşağıdakı kömürə damlaması nəticəsində ortaya çıxan tüstüdə yaranır. Nəinki bu zaman, məsələn, tütünün yanmasında da və yaxud da karbonlu birləşmələrin yanmasında da bu maddə ortaya çıxa bilər. Karbonlaşma proseslərində, yaxud da belə zavodlarda işləyənlər də bu maddəyə məruz qalırlar. İkinci maddəmiz isə HAC yazılan, daha doğrusu HCA yazılan, bu isə heterotsiklik aminlər adlanan qrupdur, maddə qrupudur ki, bunlar da sırf ətin bişməsi zamanı, daha doğrusu ətin tərkibindəki amin turşuları və kreatin yüksək temperaturda yanması zamanı ortaya çıxır. Bu iki maddə, birincisi PAH, ikincisi HCA maddəsi ümumi, daha doğrusu Milli Kanser İnstitutu tərəfindən, Milli Xərçəng İnstitutu tərəfindən mutagen olaraq dəyərləndirilib. Yəni ki, bu iki maddə də bizim bədənimizə daxil olduqdan sonra DNT-mizə təsir eləyərək onun quruluşunu pozur və nəticədə DNT zədələnməsinə bağlı olaraq uzun müddətdə xərçəng yaranma riskini artırır. Və bununla da qalmır. Birinci sadaladığımız maddə, yəni PAH maddəsi həmçinin də insanlarda düşünülür ki, kardiovaskulyar xəstəliklər, yəni ürək-damar xəstəliklərini artırır və həmçinin də fetusa, yəni ana bətnində olan körpəyə də zərərli olduğu düşünülür. Və bu maddənin daha çox ortaya çıxdığı zavodlarda, məsələn, karbonlaşma zavodlarında işləyən insanlar bu maddəyə məruz qalaraq həmçinin də ağciyər xərçəngi inkişafı bu şəxslərdə görülmüşdür. Və nəinki ağciyər, mədə bağırsaq sisteminin xərçənginə və həmçinin də dəri xərçənginə də səbəb olma ehtimalı var. Və digər maddəmiz isə, yəni HCA maddəsi də həmçinin mədə bağırsaq sisteminə toksik təsir göstərir, yəni hüceyrələrinə və bu kolorektal dediyimiz yoğun bağırsaq xərçəngi riskini artırır. Və bu iki maddə birlikdə kabablarda, ümumiyyətlə ət qızardılan zaman ortaya çıxır. Və sonda belə bir sual çıxır ki, biz kabab yeməyək. Mən bunu bir Azərbaycan vətəndaşına heç bir halda tövsiyə edə bilmərəm, çünki bu bizim milli yeməyimizdir. Amma təbii ki, eləyə biləcəyimiz tədbirlər var. Belə ki, kabab bişərkən ətin yüksək temperatura uzun müddət məruz qalmamasına, həmçinin ətin yanmamasına, əgər yanarsa yanmış hissələri yeməməyə fikir vermək lazımdır. Bundan əlavə, şad xəbər olaraq, əgər ət yaxşı marinə olarsa bir neçə saat, məsələn, pivənin içində marinə olarsa və yaxud da şərabda marinə olarsa, ya da ki, soğanda marinə olarsa, limonda, soğanda, bu zaman həmçinin o ət bişərkən HCA maddəsinin əmələ gəlməsi də 90%-ə qədər azaldılmış olur. Yəni, sizə kabab yeyin demirəm, amma hər gün kabab yeməməkdə fayda var, çünki nəticədə bu maddələr bizim bədənimizdə toplanıb xərçəngə səbəb olmayacaqdır. İzlədiyiniz üçün təşəkkürlər. Fikirləriniz çox maraqlıdır. Kommentlərdə fikirlərinizi oxuyacağam.